Bismillahir rahmanir rahim. Elhamdülillahi rabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləm, onun əhləbəyti, əshabına üzərinə olsun. Uca Allah atla bizi ailəmizi qorusun. Baxın, gözəl bir söz. Həqiqətən peyğəmbərimiz sallallahu əleyhi və səlləm hədsində buyurur. Fil cennəti menzila. Cənnətdə elə bir dərəcə vardır ki, limen alana el-kəlam. Kimin üçündür? Gözəl danışan üçün. İnsanlarla gözəl danışır, əxlaqla danışır. Yəni ona görə insanlar hər zaman gözəl danış, xeyir danış, təhqir etmə. Yəni ən gözəl kəlməni seç, ən yumşaq kəlməni seç. Xeyir danış və həmçinin dilin hər zaman Allah zikr etməkdən yaş qalsın. Bu da ona daxildir. Limen alen el-kəlem əl gözəl danışarsa, zikr el ən gözəl danışmaq nədir? Zikirdir. Həmçinin sənə qarşı pislik edənə qarşı onu de: bağışla. Həmçinin onun üçün də bağışlanma de. O kelmä ki Allah üçün demisənsə, heç va ona görə peşmançılıq çəkmə. Sən hər zaman Rəbbinə güvən. Baxın, cənnətdə o yüksəkdir məqamdad kimlər çatacaq? Əlbəttə ki, bu gözəl sifətlərə sahib olanlar. Dedik, "Ə dünya daru amal." Nə gözəl söz var Əhməd Əhməddən. Bu dünya əməl yeridir. "Wal axiratu daru ceza." Axirət isə hesab yeridir. "Faman lam ya'mal huna, nadima hunak." Kim burda əməl etməsə, orada peşmançılıq çəkəcək. Həqiqətən də möhtəşəm bir nədir fayda. Biz bu bu, bu dünyamız yaxşı olsun ki burada yaxşı yaxşı əməl edək ki axirətə nədir peşmançılıq çəkənlərdən olmayaq. Baxın buyur Ata Qurancamdə. Qad əflahə man zakkaha və qad xaba man dessaha. Kimdir onun necə tapan? Yəni kim nəfsini təmizə çıxararsa, paklayarsa nə deməyidi? Yəni Allah itayətlə nəfsi gözəl olan, nəfsi paklanan. Baxın Amma kimdir ziyan içərisindədir, günahlarla nəfsini alçaldan, o nəfsə xeyir olmaz. Allah-ı asili ilə nəfsini alçaldan, nəfsini paklaşmayanlara aiddir bu. Ona görə də ki, insanın nəfsi nə zaman Allah dərgahında alçalır, günahlarla, nə zaman insanın uca olur, şərəfli olur? Allah deryahında əlbəttə ki, uca Allah'a ibadətlə. Baxın Allah falan Quran-ı Kərimdə bu ayəyə nə idi? Açığılaması. Allah Təala bizə hər zaman nəfsi pak olanlardan eləsin. Nəfsimizi gözəy eləsin. İbadətlə bizi uca olanlardan eləsin. Allah da dünyasını dəyişən valideynlərimizin məkanını cənnət eləsin. Amin.